Salam uşaqlar, necəsiz? Ümid edirəm, yaxşısız. Dərslik, dəftər və qələmləriniz hazırdırsa, bugünkü dərsimizə başlayaq. Mövzumuz test hesablama bacarıqları. Gələn tapşırıqları həll edək. Birinci misalın cavabından ikincinin həllində istifadə edin. Tapşırığın şərti ilə tanış olduq. Öncə birinci misalın cavabını müəyyən edək. 58, aşağı hissədə mən yazacağam, üstəgəl 32. Məncə bu misalın cavabını rahatlıqla tapdınız. Doğrudur. Cavab 90-a bərabərdir. Qarşısında qeyd edək. Bunun cavabına nəzərən biz ikinci misalın cavabını çox rahatlıqla taparıq. Gəlin diqqət edək. Yenə biz toplayarkən təkliklərdən başlayacağıq. 0 üstəgəl 0 bərabərdir 0 edəcək. Burada necə etmişdik uşaqlar? Öncə 8 ilə 2-ni toplamışdıq. Sonra isə 5 ilə 3-ü. Eyni qayda burada da təkrarlanacaq. Sıfırları topladıqdan sonra 2 ilə 8-i, 3 ilə 5-i toplayacaqdıq. Deməli, cavab doğrudur. 900 alınacaq. Gəlin, indi bunu şifahi şəkildə müəyyən edək. 22, üstəgəl 38. 2 ilə 8, 2 ilə 3. Cavab 60-a bərabərdir. Bəs burada necə? 600 doğrudur. Afərin. Digər iki sütundakı misalları isə siz sərbəst şəkildə həll edəcəksiniz. Nümunəyə uyğun yerinə getirin. Gəlin nümunəyə diqqət edək. 315 üstəgəl 315 bərabərdir 630. 630-un da yarısı da 315-ə bərabərdir. 315 üstəgəl 315 nə deməkdir? Yəni 315 ədədinin 2 qatını tapırıq. Gəlin bundan yola çıxaraq, biz də 125 üstəgəl 125 ifadəsinin cavabını tapaq. Yəni, 125-in 2 qatını müəyyən edək. Öncə, təknikləri kənarda qoyaq və 120 üstəgəl 120 yazaq. Sonra isə təknikləri toplayaq. 120 üstəgəl 120. Bundan əvvəlki tapşırıqda xatırlayırsa, bunu müvafiq bir tapşırıq yerinə getirmişdik. Deməli, burada 12 üstəgəl 12 ifadəsinin cavabını bilirik. Bu 24-də bərabərdir. Deməli, 120 üstəgəl də 120 bərabərdir. 240 üstəgəl 5 üstəgəl 5, yəni təkliklərin cəmi bərabərdir 10. 240 üstəgəl 10 nəyə bərabərdir? Doğrudur, 250-yə. Deməli, uşaqlar, 250 ədədinin də yarısı, yəni bunu biz oxlarla göstərək, deməli, 250 ədədinin də yarısı 125-ə bərabərdir. Digər misallar isə birlikdə yazdığımız tapşırığa əsasən siz sərbəst şəkildə yazacaqsınız. Davam edək. Ədədlər verilən qayda ilə ədəd oxu üzərində düzülməlidir. Hərflərə uyğun ədədləri müəyyən edin. Bunlardan birincisini mən sizlərlə bir yerdə həll edəcəyim, digər ikinci şərti isə siz sərbəst şəkildə yerinə yetirəcəksiniz. Gəlin daha yaxından nəzər yetirək. 30 vahid artan sıra ilə. Yəni, bu ədəd oxu üzərində ədədlər 30 vahid artan sıra ilə düzülmüşdür. Gəlin əvvəlcə A ədədini müəyyən edək. 177, bir addım, üstəgəl 30, yəni 177, üstəgəl 30 bərabərdir. 207, davam edək. Növbəti 30 addım, çünki 30 vahid artan sırayla düzülmüşdür. Bu edəcək 237. Deməli, A hərfi 237-yə bərabərdir. Keçək B hərfinə tapaq. Öncə baxaq, 297 ədədə verilmişdir. B-yə qədər neçə addım var? 1, 2, 3. 3 addım. Və bilirik ki, ədədlər 30 vahid artan sırayla verilmişdir. 297 üstəgəl 3 dəfnə 30. 30, 60, 90 bərabərdir. Təkliklərdən başlayaq. 7 üstəgəl 0 bərabərdir 7. 9 üstəgəl 9, 18. 8 yazırıq 1 yüzlük yadda. 2 üstəgəl 1 etdi 300. B 387. C hərfi, 1 addım, 2 addım, B neçə idi? 387, üstəgəl 60, 7 üstəgəl 0, 7,
8 + 6 = 14. 14. 4 yazırıq. 1 + 8 = 4. 3 + 1 = 1 edir 4. Deməli, C isə bərabərdir 447-yə. Elnur və Gülzarın markalarının sayı bərabər idi. Bugün sinif yoldaşı Gülzara daha 24 marka verdi. İndi onların birlikdə 224 markası var. Bizə verilmiş məsələnin şərti ilə tanış olduq. Bizi qarşıda 3 sual gözləyir. Gəlin başlayaq. Onların hər birinin əvvəlcə neçə markası var idi? Əvvəlcə. Nədən əvvəl? Bugün sinif yoldaşı Gülzara 24 marka verməzdən əvvəl hər birinin ayrı-ayrı neçə markasının olduğu soruşulur. Bizə artıq məlumdur ki, uşaqlar, 24 marka verildikdən sonra ikisinin birlikdə 224 markası var. Bunu yazaq. Deməli, biz bugün Gülzara verilən 24 markanı çıxsaq, əvvəlcə Elnur və Gülzarın birlikdə neçə markasının olduğunu taparıq. 224 çıx 24 bərabərdir 200. Bu nəyi bildirir uşaqlar? Doğrudur. Elnur və Gülzarın əvvəlcə birlikdə markalarının sayını. Bizdən isə hər birinin ayrı-ayrılıqda soruşur. Gəlin tapaq. Hansı ədədin 2 qatı 200-ə bərabərdir? Məncə cavabı müəyyən etdiniz. Bu 100-dür. 100 + 100 bərabərdir 200. Yəni 100-ün 2 qatı 200-ə bərabərdir. Artıq sualın cavabını müəyyən etdik. Onların hər birinin əvvəlcə 100 markası var idi. İkinci sual nə idi? İndi Gülzarın neçə markası var? Əvvəlcə Gülzarın, biraz bundan əvvəl tapdıq. 100 markası var idi. Sonra nə oldu? Sinif yoldaşı ona 24 marka verdi. Doğrudur, biz toplam əməldən istifadə edəcəyik. 100 + 24 bərabərdir 124 marka. Üçüncü sual. Aşağıdakı yazılışda eyni rəngli xanalar hansı məlumatları ifadə edir? Gəlin baxaq. Eyni rəngli xanalar verilmişdir. 100 + 24 bərabərdir 224. Biz artıq bilirik 224 ikisinin bir yerdə olan markalardan cəmidir. 24 Gülzara sorudan verilən markalardır. Deməli, burada Elnurun və Gülzarın əvvəlcədən olan markalarının sayıdır ki, onlar toplansa, üzərinə 24 əlavə olunsa, cavab 224 edəcək. Yəni, 100 + 100 + 24 bərabərdir 224. Deməli, aşağıdakı yazılışda eyni rəngli xanalar Elnur və Gülzarın əvvəlcə malik olduğu markaların sayını bildirir. Verilmiş nümunədə hesablama qaydasını araşdırın və misalları bu üsulla həll edin. Gəlin baxaq uşaqlar. 545 çıx 196. Diqqət edək. Azalan 4 vahid artırılıb, çıxılan da 4 vahid artırılıb. Buna səbəb çıxılan ən yaxın yüzüyə tamamlanmışdır. Unutmayın uşaqlar, əgər çıxma əməlində çıxılanı nə qədər artırsaq, fərq o qədər azalacaq. Əgər biz çıxılanı nə qədər azaldırıqsa, fərq də bu zaman o qədər artacaq. Burada çıxılan 4 vahid artırılıb, bərabərlik doğru olsun deyə azalan da 4 vahid artırılıb. Gəlin, verilmiş birinci misalı biz də bir yerdə həll edək. 572 çıx 495. Çıxılanı ən yaxın yüzüyə tamamlamaq üçün bunun üzərinə 5 əlavə edirik. Bu isə bərabərdir 500-ə. Deməli, burada da biz azalanı 5 vahid artıracağıq. Nəticə edəcək? 577. İndi hesablayaq. 577 çıx 500. 7 çıx 0, 7. 7 çıx 0, yenə 7. 5 çıx 5, bərabərdir 0. Yəni, cavab bərabərdir 77-yə. Bu deməkdir ki, yuxarıdakı ifadənin də cavabı 77-yə bərabərdir. Digər misalları isə siz sərbəst şəkildə həll edəcəksiniz. Verilmiş nümunədə hesablama qaydasını araşdırın və misalları bu üsulla həll edin. Gəlin baxaq uşaqlar. İndi isə bura toplama əməli verilmişdir. Əgər toplanlardan birini nə qədər artırsaq, cəm də o qədər artacaq. Əgər toplananlardan birini azaldırıqsa, deməli cəm də o qədər azalacaq. Baxaq, bu səfər isə birinci toplanan ən yaxın yüzüyə tamamlanmışdır.
Eğer topanlardan birine kadar artırmışıqsa, diğerini de eyni kadar azaltmalıyıq ki, sonda netice eyni olsun. Gəlin yazaq, 497 üstəgəl 273. Birinci topananı en yakın üzüye tamamlayıram. Bu edir 500 üstəgəl 3. Deməli, ikinci topananı da o kadar azaltmalıyam. 273 çıx 3 bərabərdir 270. İndi gəlin toplayaq. 0 üstəgəl 0 bərabərdir 0. 0 üstəgəl 7 bərabərdir 7. 5 üstəgəl 2 bərabərdir 7. Yəni nəticə əldə etdik 770. Tapşırıq. Siz də mütləq tapşırığı dəftərinizdə qeyd edin. Dərslik səhifə 82, çalışma 4. Birinci misalın həllindən istifadə etməklə test hesablayın. Koronavirus pandemiyasının geniş yayıldığı bir dövrdə uşaqlar əllərinizi tez-tez spirtləməyi, insanlarla ünsiyyət saxladığınız zaman sosial məsafəni qorumağı unutmayın. Bugünlük dərsimiz bu qədər. Hələlik! Salam əziz uşaqlar, gününüz uğurlu olsun. Əziz uşaqlar, xatırlayırsınızsa keçər dərs sizinlə təbiət hadisələri haqqında danışmışdıq. Küləyin əsməsi, yağışın yağmağı, rənglərin dəyişməsi, gecə-gündüzün, fəsillərin əvəzlənməsi bunların hamısı təbiət hadisələri idi. Lakin bəzən ətrafda böyük dağıdıcı gücə malik olan, böyük dağıntılar yaradan təhlükəli təbiət hadisələri də olur. Uşaqlar, sizcə təhlükəli təbiət hadisələri dedikdə nə nəzərdə tutulur? Vulkan püskürmələri, qar uçqunu, fırtına, zəlzələ və başqa digər təhlükəli hadisələri misal göstərə bilərik. Uşaqlar, bəs bu anlayışları bir adla necə adlandırmaq olar? Təbii fəlakət. Uşaqlar, bugün sizinlə təhlükəli təbiət hadisələri, təbii fəlakətlər və onların yaratdığı təhlükələrdən, onların yaratdığı fəsadlar haqqında söhbət aparacaq. İlk növbədə gəlin təbii fəlakətin nə olduğunu araşdıraq. Təbii fəlakət yer kürəsində təbii proseslərdən qaynaqlanan qarşısı alınmaz böyük təbiət hadisələridir. Təbii fəlakətlər təbii xarakterli daşıyan fövqəladə hadisələrdir. Fövqəladə hal xüsusi bir vəziyyətdir. Bu zaman əhalinin təsərrüfatına və elə onun sağlamlığına, ətraf mühitə böyük ziyan vurur. Əhalinin normal yaşaması təhlükə altına düşür və onun normal yaşayış şəraiti pozulur. Uşaqlar, təhlükəli təbiət hadisələrini baş vermə prosesinə uyğun olaraq 5 qrupa bölürlər. Yerin dərin qatlarında baş verən, yerin üst qatlarında, yerin atmosferində, yerin su dəbəqəsində və kosmosda baş verən təhlükəli təbiət hadisələri vardır. İndi isə gəlin həmin təbiət hadisələrini bir qədər ətraflı müzakirə edək. İlk olaraq yerin dərin qatlarında baş verən fövqəladə hallardan danışaq. Bunları misal olaraq zəlzələni, vulkan püskürməsini nümunə göstərə bilərik. Zəlzələlər yerüstü zərbələr nəticəsində baş verir. Uşaqlar, zəlzələlər özümüz də şəkildən görürsünüz ki, böyük dağıntılara səbəb olan yerin dərin qatlarında baş verən bir hadisədir. Belə bir maraqlı faktı nəzərinizə çatdırmaq istəyirəm. 2004-cü ildə Hind okeanında 9,1 bal gücündə zəlzələ baş vermişdir və bu zəlzələ nəticəsində 129 min insan həyatını itirmişdir, həlak olmuşdur. Baxın, görürsünüz zəlzələlərin necə böyük fəsadları olur. Digər yerin qatlarında baş verən təbiət hadisələrinə vulkanları misal göstərə bilərik. Vulkan, lava, vulkanik qazlar, daşlar püskürdən yer kürəsinin dərin qatında yaranan geoloji hadisədir. Vulkanlar formasına görə və yaranma səbəblərinə görə müxtəlif növlərə ayrılır. Məsələn, yatmış vulkanlar var, sönmüş vulkanlar var, buzaltı, sualtı vulkan növlərini də misal göstərə bilərik. Digər təbiət hadisələrinə yerin üst qatlarında baş verən təbiət hadisələrini misal göstərək. Bunlara torpaq sürüşməsi, toz fırtınası misal göstərilə bilər. Və eyni zamanda yerin üst qatlarında baş verən digər təhlükəli təbiət hadisəsi qar uçqunudur. Qar uçqunu
dağlarda uzun müddət ərzində qalan və toplanmış qar yığınlarının müəyyən təkanverici sürüşməsi nəticəsində baş verir. Uşaqlar, nəzərinizə belə bir faktı da çatdırım ki, deməli, Birinci Dünya Müharibəsi zamanı qar uçqunu nəticəsində 10 minlərlə əskər qar uçqunun altında qalıb həlak olmuşdur. Yəni, görürsünüzmü, qar uçqunu doğrudan da necə təhlükəli bir təbiət hadisəsidir. Təbii yanğınlar da fövqəladə hal yaradan hadisələrdir. Meşə yanğınları, zəmin yanmağı, bunların hamısı yanğınla baş verir və böyük fəsadlar yaradır. Eyni zamanda ekologiyaya ziyan vurur, ekologiyanın çirklənməsinə gətirib çıxardır və təsərrüfata da böyük ziyan vurur. Digər təhlükəli təbiət hadisələri yerin atmosferində baş verir. Bunlara misal olaraq tufan, buruluğan, qasırğanı nümunə göstərə bilərik. Bu hadisələr çox vaxt ildırım, göy gürültüsü və güclü küləklə müşayiət olunur. Yerin su dəbəqəsində də müxtəlif təhlükəli təbiət hadisələri baş verir. Fırtına, güclü dalğalanma dənizdə baş verən təhlükəli təbiət hadisələrinə misal göstərilə bilər. Bu hadisələr şiddətli küləkdən sonra yaranır. Uşaqlar, həmin bu su dəbəqəsində baş verən təhlükəli hadisələrdən ən dağıdıcı gücə malik olanı tsunamidir. Tsunami okeanlarda baş verən zəlzələdən sonra yaranır və böyük dağıdıcı gücə malik olur. Su ilə bağlı olan təhlükəli hadisələr yalnız dənizlərdə və okeanlarda baş vermir. Eyni zamanda çaylarda da belə təhlükəli hadisələrlə rastlaşmaq olar. Çaylarda suyun həddindən artıq çoxalması, sel, daşqın kimi hadisələr zamanı su yaşayış yerlərini və əkin sahələrini basır. Uşaqlar, kosmosda baş verən təhlükəli hadisələr də vardır. Məsələn, bunlardan meteoritlərin yerə düşməsini misal göstərə bilərik. Meteoritlər səmadan uçub gələn qızmar daşlardır. Bəzən bu daşlar çox nəhəng olur və düşdüyü yerdə böyük dağıntılar yaradır. Təbii ki, bunun da nəticəsində ətraf aləm bundan ziyan çəkir. Böyük dağıdıcı gücə malik olur. Uşaqlar, gəlin bu günləri öyrəndiklərimizi ümumiləşdirək, görək bu gün nə öyrəndik. Təbii fəlakətlər insanın iradəsindən asılı olmayaraq, təbiətdə baş verən müxtəlif proseslərin nəticəsində yaranır. Ona görə də təbii fəlakətlərin qarşısını almaq mümkün deyil. Əziz balalar, bugünkü dərsimizdə öyrəndiklərimizi nə dərəcədə mənimsədiyi yoxlamaq üçün tapşırıqların yerinə yetirilməsinə keçək. Bunlardan hansı təhlükəli təbiət hadisəsi deyil? Xatırlayırsınız uşaqlar? Meşə yanğını, toz fırtınası, meteorit yağışı, yoxsa təyyarə qəzası? Bəli uşaqlar, doğrudur, təyyarə qəzası təhlükəli təbiət hadisəsi sayılmır. Növbəti, uşaqlar, bu tapşırıqda cədvəli tamamlamaq lazımdır. Cədvələ əsasən fövqəladə halları qruplaşdırmalıyıq. Yerin su dəbəqəsində, atmosferdə, yerin üst qatında, yerin dərin qatlarında baş verən hadisələri qruplaşdırmalıyıq. Gəlin xatırlayaq. Fırtına, tufan, zəlzələ, külək, vulkan püskürməsi, uçqun, qasırğa, sürüşmə, tsunami və bu cürə təbiət hadisələri hansı növlərə aid idi? İlk növbədə yerin su dəbəqəsində baş verən təbiət hadisələrini xatırlayaq. Hansılar idi uşaqlar? Fırtına və tsunami. Doğrudur. Bəs atmosferdə baş verən tufan, qasırğa və külək. Bəs uşaqlar, yerin üst qatında baş verən təbiət hadisələrinə nə nümunə göstərə bilərik? Uçqun və sürüşmə. Sonda yerin dərin qatlarında baş verən təbiət hadisələrini göstərmək lazımdır. Bunlardan hansı yerin dərin qatlarında baş verirdi? Zəlzələ və vulkan. Aferin sizə uşaqlar. Uşaqlar, sizə tapşırığım yaşadığınız ərazidə tez-tez müşahidə olunan təbiət hadisələri haqqında esse yazısı olacaq. Əziz balalar, sonda sizə bir tövsiyəm də olacaq. Koronavirus xəstəliyinin gündən-günə artdığı bir dövrdə gigiyena qaydalarına əməl etməyi, əllərinizi tez-tez yumağı, tibbi maskalardan istifadə etməyi və ara məsafəsi saxlamağı unutmayın. Qaydalara əməl edək ki, sağlam qalaq. Bugünü bu qədər. Sağ olun, növbəti dərslərdə görüşərik.
Salam əziz uşaqlar. Bugünkü dərsimiz ifadəli və təsviri intonasiyalardır. Dərsliyimizin 38-ci 39-cu səhifələrində bu məlumatla tanış ola bilərsiniz. Uşaqlar, intonasiyalar müxtəlif cür olur. Elə intonasiyalar var ki, insanların hərəkətini, davranışını, əhval-ruhiyyəsini göstərir. Elə intonasiyalar da var ki, onlar insanların hərəkətlərini bildirir. Məsəl üçün, danışığını, qaçmasını. Keçən dərslərdə dinlədiyimiz Qara Qarayevin fikirli fortepiano piyesi isə insanın fikirli olmasını göstərir. Uşaqlar, bəs musiqidə ifadəli və təsviri intonasiyaları necə göstərmək olar? Bu sualı araşdırmaq üçün keçən dərslərdə dinlədiyimiz Qara Qarayevin fikirli fortepiano piyesini dinləyək. Burada bəstəkar insanın fikirli olduğunu təsvir etmişdir. O bunu necə etmişdir uşaqlar? Bəli, o asta tempdən istifadə etmişdir. Piano dinamik nüansından istifadə edərək insanın fikirli olduğunu təsvir edib. Uşaqlar, lövhədə nə görürsünüz? Bu, rəssam Toğrul Nərimanbəyevin Muğam rəsm əsəridir. Burada rəssam musiqiçilərin Muğam ifasını göstərmişdir. O bunu təsvir edə bilmişdimi? Bəli, burada xanəndə sanki muğamdan bir parçanı ifa edir. Musiqiçilərə baxaq. Tarzən və kamança ustası da ona sanki müşahidə edir. Burada biz musiqini rəsm vasitəsilə görə bilərik. İndi isə biz sizinlə Heyratı zərb muğamından bir parça dinləyək. Əziz uşaqlar, bu musiqini dinləyərkən gözlərinizin qarşısında hansı mənzərəni canlandırdınız? Bu musiqi qəhrəmani musiqidir. Bu musiqi sədaları altında sanki əsgərlərimiz yürüş edirlər. Uşaqlar, zərb-i muğam nəyə deyilir? Zərb-i muğam, zərb musiqi alətlərinin müşayiəti ilə xanəndələr tərəfindən ifa olunur. Və yaxud zərb-i muğamları musiqi alətləri vasitəsilə ifa etmək olar. Zərb-i muğamlar mübariz ruhlu musiqi əsərləridir. Bəs hansı zərb-i muğamlarımız var? Arazbarı, Ofşarı, Mani, Simai Şəms, Heyratı, Qarabağ şikəstəsi kimi zərb-i muğamlarımız var. Nəticədə biz deyə bilərik ki, musiqi əsərləri ifadəli və təsviri intonasiyaların əsasında musiqi ifadə vasitələrindən istifadə etməklə yaranır. İndi isə gəlin sizinlə mahnı öyrənək. Çəkicim vur mahnısını bəstəkar Aysə Sultanova şair Teymur Elçinin sözlərinə bəstələmişdir. Mahnının iki bəndi var. Biz həmişə ev heyvanlarına qayğı ilə yanaşırıq. Burada oğlan öz məstanına ev tikmək istəyir və ev tikərkən mahnı oxuyur. Gəlin, biz də bu mahnını öyrənək və oxuyaq. Çəkicim vur tık tık tık, ev tikirik biz. Çəkicim vur tık tık tık, dayanmayışdız. Külə kəsir soyuqdur, məstanın evi yoxdur. Külə kəsir soyuqdur, məstanın evi yoxdur. Çəkicim vur tık tık tık, vur mismarı bərk. Çəkicim vur tık tık tık, gərək tələsək. Külə kəsir soyuqdur, məstanın evi yoxdur. Külə kəsir soyuqdur, məstanın evi yoxdur. Tık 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 tık. İndi isə gəlin sizinlə
Keçmiş derslerde öğrendiğimiz Neftçiler mahnısını tekrar edek. Neftçiler mahnısının bestekarı Tofik Guliyev, sözleri ise Süleyman Rüstem'indir. Canım Bakı, canım Bakı, ana vatan, yaranmışsın halkımızın kudretinden. Karaganın karanlığa ışık saçır, ağırlardan geleceğe yollar açır. Karaganın karanlığa ışık saçır, ağırlardan geleceğe yollar açır. Sensin hey hayatım, kolum kanadım, şöhretim adım Azerbaycan. Kalbimde kaynar kızıldan çaylar, şöhretim şanım Azerbaycan. Sen gözümün ışığısan Mavi Xəzər, güneşlə bir uyanırsan səhər səhər. Gözəl Bakı, göz bəbəyim, paytaxtımsan, öz şəhərimiz zəfərimiz baxtımsan. Gözəl Bakı, göz bəbəyim, paytaxtımsan, öz şəhərimiz zəfərimiz baxtımsan. Sənsən həyatım, qolum qanadım, şöhrətim adım Azərbaycan. Qəlbimdə qaynar qızıldan çaylar, şöhrətim şanım Azərbaycan. Əziz uşaqlar, bununla dərsimiz bitdi. Özünüzü və ailənizi qorumağı unutmayın. Tez-tez əllərinizi yuyun. Bilmədiklərinizi böyüklərdən soruşun. Sağ olun, hələlik.